Salam değerli avtomobil TV izleyicileri. Bugün 11 aprel tarihidir. Xüsusi karantin rejimidir. Ve karantin, xüsusi karantin rejiminin elan olunduğu ilk günlere nisbette bugün yolda avtomobil hareketi intensivliği daha güclüdür. Bak görürsünüz, insanlar harasa gedirlər, gəlirlər. Hərçənd ki bir çox ticaret obyektleri bak bu günlerde bağlıdır. O zaman ortaya sual çıxır ki, bak bu kadar insanlar hara gedir. Sanki karantin günü değil, normal günlerden biriymiş kimi. Bak Ziya Bünyadov prospektindeyim ve karşı yola bakın, yeterince avtomobil sıxılığı var. Normal günlerdeki kimi, yani karantin olmayan günlerdeki kimi avtomobil sıxılığı müşahidə olunmaqdadır. Bakın, bakın. Ehtimal var ki, karantinin ilk günlerinde bir çox insanlar elektron icazını ala bilmirdiler, təhərini bilmirdiler ve daha sonra bəzi elektron icazeler ləğv olundu, sonra daha yeniden sonra bəzi icazeler alındı ve nəticə itibariyle artık xüsusi karantin rejiminin elan olmasından günler keçir ve insanların bir çoxu həmin o icazeleri elde ediblər ve o insanlar yoldadılar. Həmin karantin rejimi elan olunan ilk günlerde həqiqətən yolda insan takmak olmurdu. Bak burada da polis yoxlanışı var. Adətən her gün burada yol patrol əməkdaşları post qururlar. Həmçinin bak belə polislər də gücləndirilmiş iş rejimində işləyirlər. Lakin görürsünüz, yetərincə fərdi avtomobillərin sıxlığı müşahidə olunur. Təbii ki yük avtomobillərinə tam icazə var sərbəst hərəkətdən. Lakin şəxsi minik vasitələrin hərəkətini öz gözlərinizdən görürsünüz. İnsanlar demək olar ki, yollardadır hamısı. İndi şəhərin digər yerlərində də müşahidələrimizə davam edəcək, görək şəhərin digər nöqtələrində vəziyyət necədir? İnsanlarımız karantinə riayət edirlərmi? Bu nədir arxa patrulesində? Dezinfeksiyonluq yazır, nə yazır? Bir yol gedərkən karantin dövründə fəaliyyət göstərmək üçün xüsusi bəzi dəyişikliklər olunmuş. Bu avtomobillər də qarşımıza çıxdı. İndi siz avtomobillərin içərisini göstərəcəm. Baxın, içərisi nə formadadır deyə. Arxaya belə. Arxada belə bir üzlük çəkdim. Belə bir üzlük. Ha, çəkdim.